Mənə çox vaxt belə bir sual verirlər. Deyirlər ki, bu video kursları mən özüm öyrənə bilərəm, yoxsa mütləq kursa getməliyəm mən? Bəzi insanlar da gedir kursa da, yəni insanlar var ki, gedir real kursa, insanlar var ki, özləri öyrənir. Amma əslində IT bacarmalıdır özü öyrənməyə, idealda. İndi ola bilsin, bəli, təzəlikcə öyrənirsiniz, sıfırdan başlamışsınız. Hə, kim üçünsə kurs rahat ola bilər, əlbəttə ki. Yəni dərhal müəllimə sualı verə bilərsiniz filan. Amma deməyim odur ki, yəni mümkündür siz rahat özünüz öyrənə bilərsiniz. Video dərslərlə rahat özünüz öyrənə bilərsiniz. Video dərsi olsun, ya video olmasın, adı internetdə material olsun, mətn şəklində fərq etməz. Əslində siz özünüz öyrənə bilərsiniz hər hansı bir kursu. İndi mən lap belə gəliz kurslardan demirəm də, harda ki bizdə güclü serverlər olmalıdır filan, serverlərlə, RAID masivlərlə işləyirsiniz filan, hə. Orada yəni RAID masiv filan, o əlinizdə sizin həmin avadanlıq olmalıdır ki, siz onu görəsiniz. O başqa məsələ. İndi söhbət o güclü böyük serverlərdən gedir və baxır serverdə nəyi öyrənirsiniz. Proqram hissəsini öyrənirsiniz, yəni virtual sahədə rahatlıq da eləyə bilərsiniz. Bizdə server kursları da var. Orada da virtuallaşmalı. Başdan ayağa, yəni sizin üçün real server ehtiyac yoxdur. Birbaşa onları həyata keçirə bilirsiniz virtual maşınlarla. Amma bəzi indi kurslar var ki, hə, orada real avadanlıq olmalıdır. Yəni bəzi nüanslar var. Bağlantılar, bəzi fiziki bağlantılar, bəzi avadanlıq filan, onu siz gərək yerində baxsanız pis olmaz. Elə bir şey. Onu mən demirəm. Amma bizdə olan bütün kurslar elədir ki, onların hamısını siz rahat özünüz öyrənə bilərsiniz. Ev şəraitində öyrənə bilərsiniz. Ümumiyyətlə çalışmaq lazımdır ki, IT-nin işi nədir? Siz indi bəzən fikirləşir ki, mən ev şəraitində öyrənə bilmərəm, nəyə görə? Mən müəllimə hər dəfə sual verməliyəm. Yaxşı, siz getdiniz kursa, kursda müəllimə suallar verirsiniz. Nə suallarınız olsa müəllimə verə bilirsiniz. Dərhal bəlkə də cavabını ala bilərsiniz. Sərsin siz IT kimi işləyəndə hər dəfə bir məsələlər çıxacaq ortaya. Hər dəfə bir elə bir şeylər olacaq, siz bilməyəcəksiniz. Yəni hər şey mümkün deyil bilmək. O qədər şeylər olacaq ki, siz bilməyəcəksiniz onu. Siz ondan ötürü getmişsiniz ki, kursa, düzdür? Ya, size bir daha avadanlık veriblər, misal üçün. Mikrotikin switching, misal üçün. Siz niyə kim Cisco qurmusunuz? Size veriblər mikrotikin switching, gəl indi bunu qur, VLAN'ları qaldır, filan. Siz de bunu bilmişsiniz. Yəni Mikrotik başqa, Cisco başqa, Aruba başqa, HP başqa, düzdür? Yəni bunların hamısı Juniper filan, hamısının ayarları fərqlidir, əməliyyat sistemləri fərqlidir. Siz bir de ondan ötürü Mikrotikin ötürü biri var yiyib kursa yazılırsınız, bir de var girirsiniz internetə, araşdırırsınız, baxırsınız, bir gün olsun, bir həftə olsun, 2 həftə olsun. Araşdırırsınız, özünüz yəni, özünüz bacarmalısınız bunu. Xırda bir şey olan kimi siz internetə girib o həlli tapmalısınız. Maksimum çalışmalısınız. Yəni kiməsə biri var ki, dostuma zəng eləyim, tanışıma zəng eləyim. Məsləhət görmürəm. Yəni kimisə mesela dostumuzu, tanışımızı artıq dəfə narahat eləməyə. Yəni birinci növbədə çalışın, özünüz tapın bunu. Görürsünüz ki, heç bir cür alınmır. Yəni bütün interneti eşələmişsiniz, bir şey tapa bilmirsiniz. Hə, onda götürüb zəng eləyə bilərsiniz ki, qardaş, aydın məsələdir ki, zəng eləməyə rahatdır kiməsə. Amma yenə də kimə zəng eləyirsinizsə, birincisi həmin adamı narahat eləyirsiniz. İkincisi də ola bilsin, həmin sualınıza cavabı dərhal ala bilməyəsiniz. Həmin adam bilməyə bilər, ya da ona da biraz vaxt lazımdır araşdırsın. Elə onun əvəzini götürün, özünüz araşdırın. Ya normalda belə olmalıdır. Bizim də video kurslarda necədir? Mənimlə hər kəs əlaqə saxlaya bilər. Məsəl üçün, mən bu kursu hazırlamışam. Nəsə bir sual olanda, əsasən də WhatsApp-la da. Yəni telefonla həmişə alınmır. Ona görə ki, işdə olursan baş qarışıq olur, cavab verə bilmirsən. WhatsApp-la, kursla, sırf kursla bağlı nəsə başa düşmürsünüzsə, WhatsApp-a yazırsınız, səsli göndərirsiniz və yaxud video rolikin hissəsini qeyd edirsiniz, ya nəyisə videosunu çəkib göndərirsiniz. Mən sizə imkan daxilində kömək edəcəm. Amma maksimum çalışmaq lazımdır ki, siz öyrəşəsiniz ki, elə bir kurs öyrənməyə öyrəşəsiniz ki, özünüz kursu öyrənəsiniz. Hər dəfə hansısa kursa getməmək üçün. Birinci, həmən kursa zaman lazım, siz hər dəfə gedəsiniz, arasa gələsiniz, ondan sonra ödəniş filan belə şeylər. Düzdür, baxır kursa, yenə də deyirəm, baxır kursa, elə kurs var ki, yaxşı olar ki, gedəsiniz o kursa, əsasən təzə başlayırsınızsa, baxır, o sizdən asılıdır. Adam var ki, onun üçün çətindir, başlayır kursdan, məsləhətlər alır, filan müəllimlə danışır, yavaş-yavaş artıq öyrəşir. Yəni sözümün məqsədi odur ki, mümkündür. Bu video kursları mən onun üçün hazırlamışam ki, siz rahat ev şəraitində bu kursları öyrənə biləsiniz. Bunun üçün də çoxlu sərmayə lazım deyil. Əsasən də, misal üçün, bu helpdesk kursundan mən danışıram. Bunun üçün güclü bir
Pul lazım deyil. Məsələn, bu hissələri, bu videolara baxsaq, kompüter tərkib hissəsi filan, nə bilim nə. Bunlar hansı əlinizdə olan kompüterdir. Sizin hamınızda kompüter var. Desktopdursa, masa üstü, sökürsüz onu, sıfırdan yığırsınız. Baxırsınız nədən ibarətdir. Laptopdursa, biraz ondan ehtiyatlı olun. Hər laptop fərqli cür sökülür, yığılır. YouTube'a girirsiniz, laptopun modelini yazırsınız. Çox belə diqqətli şəkildə, ehtiyatlı olaraq sökürsünüz, baxırsınız nə var, nə yox orada, yığırsınız. Bu şəkildə formatlı, nə bilim bunu öz kompüterinizin hamısında eləyirsiniz. Testdə, HDD test, RAM test və s. Şəbəkəni yoxlamaq filan, hamısı öz kompüterinizdə eləyirsiniz. Sonra printer. Printeriniz yoxdursa, uzağı sizə bir dənə printer lazım olar. 1-2 günlük. O da printer çox adamda var da, dost danışda soruşa bilərsiniz. Kimdə printer var? Fərq etməz hansı printer. Adı printer. Götürürsünüz 1-2 günlük, onun üzərində işləyirsiniz və salam qaytarırsınız. Ya iş yerində printer götürə bilərsiniz. Uzağı-uzağı nə edə bilərsiniz? Bir dənə işləmiş printer ala bilərsiniz. Ucuz qiymətdir. Ucuz qiymətdə də printer. Elə printer alın ki, işləyə vəziyyətdə olsun ki, səhər gün siz onu işləyəndən sonra sata bilərsiniz. Uzağı satarsınız onu. Bu şəkildə yəni güclü bir sərmayə lazım deyil bunun üçün. Sonra şəbəkəni öyrənmək üçün evinizdə modem var da, router var. Və salam da o routeri sıfırlayın, təzədən ayıralayın, Wi-Fi-nin üzərində işləyin. Şifrəsi filan, konfiqurasiya. Düzdür, bizdə burada kurs var access point ilə bağlı. Access point əlinizdə olmasa da olar. Yəni router olsa kifayətdir. Access point artıq harda access point olar, orada öyrənərsiniz. Çətin bir şey yoxdur. Prinsip demək olar ki, eynidir. Yəni router nədir? Router odur ki, siz onu birbaşa şəbəkəni internetdən provayderdən gələn kabeli qoşursunuz routera. Routerin Wi-Fi-yə də adətən var. Və daxilində də 4 dənə aşağısı port olur. Switch kimi, bu router switch kimi də rol oynayır. Elbis switchin əvəzində də router istifadə edə bilərsiniz. Yəni bunda necədir? Wi-Fi da var. Həm bravodan da qoşub istifadə edə bilərsiniz kompüterlər filan. Access point necədir? O ayrıca bir qurğudur. Bir ki, siz access pointı qoşursunuz həmin routerin hansı portuna və access pointdə cəmi bir dənə port var. Bu sırf IP-ni paylamaq üçündür. Və salam. Yəni, bunun da konfiqurasiyası çox gəliz deyil. Əlinizdə olsa, əla olar. Ya işlənmiş alarsınız, konfiqurasiya edib satarsınız. Misal üçün, belə bir şey. Uzağı da bu olmasa, eybi yoxdur. Bunu öyrənsəniz, artıq iş yerində bunu öyrənərsiniz. O, çətin bir şey yoxdur orada. Sonra, qalan şey virtualizasiya. Misal üçün, burada kurslar var. Mən dərslər var. File sharing, şəbəkə üzərindən printin qurulması filan. Burada aşağısı 2 dənə kompüter lazımdır. Baxın, 2 dənə kompüteriniz varsa, lap ideal olar. Olmasa, elə bir kompüterinizi götürürsünüz. Onun tərkibində virtual maşın yaradırsınız. Burada mən kursda göstərmişəm. Virtual maşın yaradırsınız, yəni real kompüterin içində bir dənə virtual sistem. Artıq sizdə iki dənə sistem olur. Biri bu real kompüterin sistemi, bir də virtual sistem. Real kompüterə printer qoşursunuz və yaxud real kompüterdə fayllar, qovluqlar yaradırsınız, bölüşürsünüz, paylaşırsınız. Virtual kompüterdən isə bunlara bağlanırsınız. Elə bil ki, bir kompüterdən, elə bil ki də bir fiziki kompüterdə o ikinci fiziki kompüterə bağlanmaq istəyirsiniz. Bu şəkildə. Sadəcə virtual şəkildə. 2 dənə də virtual maşın yarada bilərsiniz özünüz üçün. Aralarında əlaqə olsun, file sharing, printer yoxlaya bilərsiniz. Yəni bunu hamısı eləyə bilərsiniz. Bunun üçün güclü bir maya buraxmaq lazım deyil bu kursu öyrənmək üçün. Öz laboratoriyanıza güclü maya buraxmağa ehtiyac yoxdur. Yerində, əlinizdə olan vasitələrlə uzağa bir dənə printer alacaqsınız. Ya da kimdənsə götürəcəksiniz. Və uzaq başı, bəlkə də access point. 2 dənə kompüteriniz varsa, 2 dənə köhnə kompüter fərq etməz də, yəni adi kompüter varsa, 2 dənə onda virtual maşın lazım da deyilir. 2 dənə kompüteri bir-birinə birləşdirirsiniz. Necə birləşdirirsiniz? Baxın, bir kompüteri bu modemdə də, router, bir kompüteri birləşdirirsiniz. Əgər Wi-Fi ilə eləyirsinizsə, ümumiyyətlə problem yoxdur, kompüteri Wi-Fi ilə birləşir. Lap köhnə kompüterlərdirsə, masaüstü kompüterdirsə, kabellə, bu switch kimi də axı həmin bu router. Birin bura, birin də routerun o bir portuna. Onların arasında əlaqə olur. İşləyirsiniz bu şəkildə. Rahat, rahatlıqla istəsəniz, siz ev şəraitində bu kursları öyrənə bilərsiniz. İndi söhbət də bu helpdesk kursundan gedirdi. Videonu bəyənin, paylaşın, kanala abunə olun və zəngin üstünə tıklayın ki, yeni videolar çıxanda sizin xəbəriniz olsun.